Salam əziz şagirdlər, videoya xoş gəldiniz. Bugün Güvən 9 riyaziyyat kitabından baxacağıq. Natural ədədlər bölməsindən 151-dən 200-ə qədər olan bütün suallara. Bunu qeyd elədik. Deməli, onlayn dərslərə qoşulmaq üçün də buradakı WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Gəlin indi başlayaq suallarımızdan. Birinci sual. Bu arada videonu bəyənib paylaşmağı, şərh yazmağı unutmayın ki, videoların davamı daha sürətli şəkildə gəlsin. A-nı bizə 4B verib, mən də A-nın yerinə 4B yazıram. 4B və B bölünsün, əbob. 4B və B. A-nın yerinə 4B yazdım. Ümumiyyətlə uşaqlar, əkob AB böl əbob AB bizə nəyi verirdi? Ortaq olmayan vuruqların hasili, yəni S-ni bizə verirdi. Burada da fikir verirsəniz, 4B-də və B-də ortaq olan hissə B-dir, ortaq olmayan hissə isə 4 vuruğudur. Cavabımız Y variantı. Həll eləsək nə deyərdik? 4B və B-nin 4B və B-nin əkobu nədir? 4B-nin özüdür, çünki B 4B-nin bölənidir. Əgər ədədlərdən biri bölən, o biri bölünəndirsə, əbobumuz bölən, əkobumuz bölünən olur. Yəni 4B bölünsün, əbob isə ortaq olan vuruq, yəni B-dir. 4B-ni də B-yə böləndə yenə də cavabımız 4 alınır. Deməli, doğru yazmışıq. Gəldim 152-ci suala. Evklid alqoritminə görə ortaq vuruğumuz buradan X-dir. Deməli, X vurulsun əbob. Burada qaldı 5 və 3 bərabərdir 8. Deməli, əbob 5 və 3 nəyi verir bizə? Ortaq olmayan vuruqlardır deyə hamısı. Əbobları 1-dir. Yəni bunlar qarşılıqlı sahədədir. X vur 1 bərabər 8, onda x-imiz də 8 imiş. B variantı. Gəldim 153-cü suala. Bu biraz maraqlı sualdır. Bizə deyir ki, əkob AB 30 olarsa, əbob AB aşağıdakılardan hansı ola bilməz? Ümumiyyətlə uşaqlar, biz 2 ədəd üçün əkob tapanda bu ədədlərdən vuruqlar götürürük. İndi burada da 30 götürmüşük. 30-un da içində nə var? 2 var. 3 var, 5 var. 2 vur 3 vur 5, yəni oldu 30. Deməli, bizim ədədlərimizin içərisində maksimum hərəsindən bir dənə ola bilər. 2, 3, 5. Hərəsindən məsələn 2 dənə ola bilməz. Çünki bizim əkobumuzda, yəni hər iki ədəddən götürdüyümüz birlikdə olan vuruqlarda hərəsindən bir dənə var. Yəni sən necə əbobu məsələn 4 tapa bilərsən? Axı 4 ola bilməz. Səndə 2 dənə 2 yoxdur. Burada fikir versəz, 30-un bölənlərinin olmağı mümkündür. 30 özü ola bilər. 20 bilmirəm, 15 ola bilər. 10 ola bilər, 5 ola bilər. Ola bilər deyəndə biz ola bilməzləri soruşub bunları atacağıq. 20 amma ola bilməz. Niyə? Çünki 20 uşaqlar 30-un böləni deyil. 22 vur, 2 vur, 5-dir. 2 dənə 2 vuruq var. Axı səndə 2 dənə 2 vuruq yoxdur. Ona görə bu ola bilməz. Qısaca belə başa düşmək lazımdır ki, 2 ədədin əkobunu tapmışamsa, A-dan və B-dən bütün vuruqları götürmüşəm. Deməli, bütün vuruqları götürəndə 2 vur 3 vur 5 alınıbsa, deməli, bizim A-mız və B-miz yalnız 2, 3, 5 vuruqlarından ibarət ola bilər. Əbob da tapanda hər ikisindən ortaq olan vuruqları götürəcəyik. Bəlkə də bizim ədədlərimizin ikisi də 30-30 demiş. Onda əbob elə 30-dur. Yaxud biri 30 demiş, biri 15 imiş. 30 və 15 üçün əbob 15-dir və s. və ilə. Amma 20 heç cür alına bilməz. 154-ə baxaq. A və B ədədləri qarşılıqlı sahədə olarsa, A kvadrat və B kvadratın əbobu. Burada kvadrat yazmayıb kimi düşünün, cavabı A götürün. Deyin niyə? Gəlin onu sizə izah edeyim. Burada uşaqlar, biz bilməliyik ki, 2 ədəd qarşılıqlı sahədədirsə, məsələn 5 və deyək ki 12. Sən bunu nə qədər kvadrata yüksəldirsən, nəinki kvadrata, üzərində 12 də yazsan, heç vaxt bunların qarşılıqlı sahədə olması dəyişməyəcək. Çünki məsələn 5 üstü 2 və 12 üstü 2. Bu olacaq 25, bu olacaq 144. Bu ədəd yalnız 1-ə, 5-ə və 25-ə bölünür. Bu isə axı içində 5 vuruq yoxdur ki, 5-ə bölünsün ya da 25-ə bölünsün. Deməli, ədədin üzərində nə yazırsan sən yaz, ədədlər hər zaman qarşılıqlı sahədə olaraq qalacaqlar. Buna görə cavabımız A var. Burada hətta uşaqlar 21 və 200 də yazsaydı cavabımız yenə də 1 olacaqdı. Çünki qüvvətin heç bir önəmi yoxdur. Ümid edirəm izah edə bildim. A və B ədədlərinin ortaq olmayan sahədə vuruqlarının hasili A böl B nisbətinə bərabərdir. Ortaq olmayan vuruqların hasilinə bir S desək, bu bizə deyir ki, A bölünsün B bərabər imiş S-yə. Bu nisbətə bərabər imiş. Bura bir 1 yazıb çarpaz vursam, A bərabərdir
B vurulsun S. İndi bizə ABOB AB verilib. Yazıram bura ABOB. A'nın yerine yazıram B vur S. Bir de burada B yazdım. İndi uşaqlar biz ABOB deyəndə nə başa düşürdük? Ortaq vuruq başa düşürdük. BS və B'den ortaq nə var? B var. ABOB'umuz olacaq B. Başa düşdü mü bunu? İnşallah ki bunu başa düşdü uşaqlar. Məsələn, nə idi ortaq vurğu? Hətta belə düşünə bilərik. Ortaq vurğu Evklid alqoritminə görə kənara çıxarsaq qalacaq ABOB C və 1. C və 1-in də ABOB-u 1 olduğu üçün B-ni 1-ə vuranda cavabımız B olacaq. Gəldim 156-ya. Ədədlərinə qalıqsız bölünən ən kiçik natural ədədi tapın. Bu elə uşaqlar ATOB deməkdir gördüyümüz kimi. Ən kiçik ortaq bölünən soruşu. Sadəcə şərti biraz başqa cür yazıb. 56 və 84. Burada hər ikisi 7-yə bölünür. 14-ə bölünür mü? Deməli 14. 5 dəfə 14, 76 dəfə 14. Aha. 14-ü ortaq vuruq kimi çıxarsaq qalacaq ekop. Burada 4, 4 dəfə 14, 56. Burada isə 6. 6 dəfə 14. Onda mən 28-i də ortaq götürə bilərdim də. 28 84-ə bölünür mü? 4 dəfə 14 56. Bir də 6 dəfə 14 60, 20 84. Yəni biz hələ 28-ə çıxara bilərdik. İndi göstərəcəm necə olacaq. 14 qalmışdı. İndi bu ikisindən də 2-ni ortaq vuruq kimi çıxartdım. Nəhayət qaldı burada 2 və 3. 14-ü vurdum 2-yə 28. Əkop 2 və 3-dən nə olur? 2 və 3-ün hasili. Yəni 6. 28 vur 6 cavabımız 120. O da 48, 168. A variantı. Sadəcə burada biz əbob tapmağı bilməliydik. Gəldim növbəti suala. Deyir ki, A və B ədədlərinin ortaq olmayan sadə vuruqlarının hasilini tapın. Burada uşaqlar D variantıdır. Hardan bildim? Deməli bir A ədədi var, bir B ədədi var. Fikir versəz. A burada 24 dənə B-yə bərabərdir. 24 vurulsun B. B isə yalnız B-yə bərabərdir. Bu iki ədəd üçün ortaq hissə B-dir. Ortaq vuruq B-dir. Ortaq olmayan hissə isə 24-dür. Bu qədər sadə. Yəni burada başqa bir şeyə ehtiyac yoxdur. Ortaq olmayan sadə vuruqların hasili deyəndə yəni bu olacaq 2 vur 2 vur 2 vur 3 yenə də 24. Yəni bunu belə yazmağa ehtiyac yoxdur. Ümid edirəm başa düşdü. Burada biraz sadəcə çaşdırmaq üçün belə veriblər ki bizi çaşdırsınlar amma biz çaşmadıq. Gördüyümüz kimi ortaq olmayan hissə 24-ün özü idi. İndi gələk 158-ə. 40 və 54 ədədlərinin ortaq olmayan sadə vuruqlarının hasili A olarsa, məxrəci A olan, ixtisar olunmayan və düzgün kəsirlərin sayını tapın. Burada uşaqlar iki dənə məsələni birləşdiriblər. İnteqrasiya olub bu sual. Deməli burada birinci biz 40-ın və 54-ün ortaq olmayan vuruqlarını tapmalıyıq. 40 uşaqlar 2 vur, 2 vur, 2 vur 5'tir. 8 dəfə 5. 54 isə 2 vur 27, yəni 2 vur, 3 vur, 3 vur, 3. Buradan ortaq olmayan hissəyə baxaq. Bunda 3 dənə 2 var, bunda 2 dənə 2, 1 dənə 2 var. Deməli 2 dənə 2 ortaq deyil. Bunda 1 dənə 5 var, burada 5 yoxdur, 5 ortaq deyil. Bunda 3 dənə 3 var, o birində yoxdur, deməli 3 ortaq deyil. Ortaq olmayan hissə bax bu oldu. Bu ədədi ilə vurub tapsaq, 4 dəfə 5, 20. 20 vur 27, yəni 540. İndi deyir ki, bu A olarsa, özü deyir ki, vuruqların hasili A olarsa, məxrəci A olan ixtisar olunmayan kəsirlərin sayı. Nə edirdik bu şərtdə? 540-ı vururduq, 1 çıxılsın, əsasların tərsi. Bunu səliqəli yazsa uşaqlar. 2-nin kvadratı, 3-ün kubu və 5-in kvadratı. Buna görə baxaq. 1 çıxılsın, əsasların tərsi, yəni 2-də 1, 3-də 1, 5-də 1. 1 çıx, 3-də 1. 1 çıx 5'te 1. Nəhayət. Hətta 540'ın yerine buradaki sadə vuruqlarının ayrılmış şəkli yaza bilərəm. Burada görünür rəng dəyişdirmə olur mu? Niyə olmur ki? Başlanğıc. Heç nə eləmir. Qırmızı eləsək məsələn. Yaxşı. Təəssüf. Ama siz yenə də buna baxın. Baxın nə edəcəm? Bu ədədin yerine elə bunu yazıram. Yəni 2'nin kvadratı 3'ün kubu vurulsun. 5 təkcə. 5'in kvadratı yoxdur. Vurulsun 5. Vurulsun. 2'de 1. 3'de 2. 5'de 4.
İndi görün niyə belə yazdım. Çünki uşaqlar burada məsələn 2 ilə 2 gedər. Bu 3 ilə bu 3-ün bir dənəsi getsə 2 dənəsi qalacaq. Bu 5 ilə də bu 5 gedər. Nəhayət 2-nin kvadratı 4, 3-ün kvadratı 9 vurulsun bir dəfə də 4. Bu da uşaqlar 16 dəfə 9, yəni 144 alınacaq B variantı. Bu qəşəng sualıdır. İki dənə sualı birləşdirmişdilər. 159. A və B natural ədədlərdir. Burada uşaqlar biz əslində bu sualı belə bilirdik. Məsələn 3 deyək ki, bunu belə yaza bilirdik. Sadəcə bu sualı biraz dəyişiblər. Nə iş görüblər? A bölünsün 4-ü bərabər ediblər B bölünsün 9-a. Burada sadəcə 4 və B-nin yerini dəyişə bildiyimizi bilməliyik. Tənasübün qaydasına görə biz bunların yerini dəyişə bilərik. Yerin dəyişsək nə olacaq? A bölünsün B bərabər 4 bölünsün 9. Bundan sonra isə biz A'ya 4K, B'ye isə 9K deyərik. İndi əkop AB nə olacaq bizdə? Əkop 4K və 9K. Çıxılsın. 2 vurulsun əbob. Yenə də 4K və 9K. Nöqtə vergül. 238. Burada uşaqlar fikir versəz, tanı ortaq vuruq kimi çıxarsam, qalacaq əkop 4 və 9 çıxılsın, 2 vurulsun. Tanı yenə də ortaq çıxarsam, qalacaq əbob 4 və 9 bərabər 238. İndi uşaqlar, 4 və 9-un əkobu qarşılıqlı sadə olduqlarından hasilidir, yəni 36-dır. Onda burada 36K alındı, çıxılsın. Burada isə 4 və 9-un əbobu 1-dir. Burada deməli 2A qaldı, 2K qaldı, bərabərdir 238. 36-dan x-in çıxanda 34 dənə K qalır, bərabər 238. Buradan da K bərabərdir. Deməli, fikirləşə görə neçə olar? 6 ola bilərmi? 7 ola bilər məncə. 210, 28, 238. K 7-dir. Bu da bizə deyir ki, B çıxılsın A-nı tap. Biz B-yə 9K, A-ya 4K demişdik. Deməli 9K'dan 4K'nı çıxmalıyıq. Alınacaq 5K. K'nı da axı 7 bilirdik. 5 vur 7. Cavabımız 35. 35'i qeyd eləyək. B variantı. İndi baxıram 160-cı suala. Bizə deyir ki, A bölünsün B bərabərdir 4 olarsa aşağıdakılardan hansı doğrudur? Deməli A bölünsün B bərabərdir 4. Hətta bura 1 yazıb çarpaz vursaq A bərabərdir B-nin 4 mislinə. Bu bizə deyir ki, A artdıqda B azalır. Burada uşaqlara fikir versəz, A artdığı zaman B də artmalıdır. Məsələn, sən bunu 2-yə vursan, 2 vur A. Bu tərəfi də 2-yə vurmalısan ki, təzədən 2 ilə çıxar getsin, bərabərlik pozulmasın. Ona görə bunlar deməli nədir? Düz mütənasibdir. Biri artanda o biri də artır. Bu deməli yanlışdır. A azaldıqda B artır. Yenə də yanlışdır. Çünki düz mütənasibdirlər. Tərs mütənasib yanlışdır. D variantı doğrudur artıq. Özümüz demişdik ki, düz mütənasibdir. Həm də uşaqlar bu nəyə oxşayır? S bərabərdir. V vurulsun T düsturunda. Biz bilirdik ki, yol bərabərdir. Yəni gedilən yol bərabərdir. Zaman vurulsun sürət. Bu yolu getməyə sərf etdiyimiz zaman və bu yolda olan sürətimiz. Biz də indi buradan bilirik ki, yolla sürət zaman sabitdirsə düz mütənasibdirlər. Yəni mən sürətimi artırdıqca daha çox yol gedəcəm eyni zaman müddətində. Digər tərəfdən yolla sürət dedik. İndi sürət konstant olsun, sabit olsun. Yolla zamana baxsaq, mən eyni sürətlə 2 saat getsəm, təbii ki 4 saat getdiyimdən daha az yol getmiş olacağam. Nə qədər çox müddət yol getsəm, yəni nə qədər saatı, zamanı artırsam, o qədər çox yol gedəcəm. Deməli bunlar da düz mütənasibdir. Bu da uşaqlar 4 sanki burada sabitdir. A və B də onda düz mütənasibdir. Çünki S və T-yə oxşuyur məsələn. Ümid edirəm bunu da izah edə bildik. İndi baxaq 161-ci suala. Deyir ki, əbob AB 4-dür. Əbob AB-nin hər ikisinin kvadratı. Bu əməlli başlı uşaqlar 150-dən bu tərəfə maraqlı suallar görürük. Əbob A kvadrat, B kvadrat. Burada uşaqlar biz nə başa düşürük? Buradan bunu düşünə bilərəm ki, A və B-nin əbobu 4-dürsə, bu o deməkdir ki, A bərabərdir 4M,
B bərabərdir 4K məsələn. Niyə 4M və 4K yazdım? Birincisi, bu bizə çox misallarda kömək olur. İkincisi, ona görə yazdım ki, hər iki ədəd 4-ə bölünməlidir. Yəni 4 hər iki ədədin bölənidir. Yoxsa biz bunların əbobunu 4 tapmazdıq. İndi burada A-nın yerinə qiymətini yazaq. 4M-in kvadratı, yəni 16M kvadrat. Bir də 4K-nın kvadratı, yəni 16K kvadratı. İndi hər ikisindən 16-nı çıxarsaq qalacaq əbob M kvadrat və K kvadrat. Burada uşaqlar biz nəyi bilməliydik? M və K qarşılıqlı sadədirlər. Niyə? Çünki mən fikir versəz buradan əbob tapmışamsa iki ədəd üçün bunların bütün ortaq vuruqlarını götürmüşəm deməkdir. Hamısını götürmüşəm, 4 alınıb. Deməli yerdə qaldı ortaq olmayan hissə. Onda K və M qarşılıqlı sadədir. Çünki bunlar ortaq olmayan vuruqlar. Hətta K vurulsun, M bizə S-ni verir. Ortaq olmayan vuruqlar hansıdır? Əgər M və K qarşılıqlı sadə idisə, onda bunların kvadratları da qarşılıqlı sadədir. Cavabımız onda 16 olacaq. D variantı. Çox qəşəng sualdır uşaqlar. Biraz uşaqlar bəlkə də 4-dürsə onda 16 deyərəm kvadrat kimi düşün, amma bunu biraz incələmək lazımdır. Suallara elə yanaşmaq olmaz. 225 nəfərlik bir heyətə ən azı neçə nəfər əlavə etmək lazımdır ki, onları 12, 12, 15, 15 qruplara ayırmaq olsun? Birinci uşaqlar biz onu tapaq ki, görəsən biz bu qrupda uşaq nə qədər olsa həm onları 12, 12, həm də 15, 15 ayıra bilərik. Təbii ki, bu zaman 12 və 15 üçün əkop tapmaq lazımdır. 12 və 15-in əkobu 60'dır bildiyimiz üzərə. Başqa üsullarla da bunu tapa bilərsiniz. Mən məsələn belə düşündüm. 15-i 2 dəfə artırdım, 30 alınmadı. 3 dəfə 45 alınmadı. 4 dəfə 45, 60 alındı. İndi baxaq nəyə? 60-ı tapdıq. Amma məsələ bu deyil. Birincisi, mən burada 60K yazaram. Niyə? Çünki 12, 12 və 15, 15 ayırdığımız uşaqlar təkcə 60 nəfər olmağa məcbur deyil. 120 də ola bilər, 180 də ola bilər, 240 da ola bilər. Məsələ nədir? 60-ın misli olsun. Çünki 60-ı ayırmaq olursa, 120 ədədini də 12, 12, 15, 15 ayırmaq olar məntiqlə. İndi mən başa düşürəm ki, 60-ın özü olsa, 225 nəfərlə arada çox fərq qalır. Ona görə bunu artırıb 120 edirəm, baxıram, yenə də çox fərq var. 3 dəfə 60, 180, yenə də çox fərq var. 4 dəfə 60, 240. İndi görək bu nədir? Ən azı neçə nəfər əlavə etmək lazımdır. Əlavə etmək lazımdırsa bunu artırmalıyam deməli. Onda 240-ı götürürəm. Azaltmalı olsaydım 180 götürərdim. İndi 225-i deyir. Nə qədər artırsam 240 alınır. Buradan görünür ki, x bərabərdir. 240 çıxılsın 225. Yəni bu da 15 alınır. C variantı. Çox qəşəng sualdır uşaqlar bu. 162-də belə get. 163-ə baxaq. Şagirdlərin yarısını hər cərgədə 12 nəfər, digər yarısını hər cərgədə 8 nəfər olmaqla sıraya düzdülər. Şagirdlərin sayının mümkün ən kiçik qiymətini tapın deyir. Deməli yarısını 12-12 düzüblər, digər yarısını 8-8 düzüblər. Mən iki yerə ayırsam uşaqlar, bunu 8-8, bunu 12-12 düzə bilirəm. Və mən bilirəm ki uşaqlar, bu neçə nəfərdirsə, bu yarı da o qədər nəfərdir. Çünki şagirdləri tam yarı bölmüşəm. Məsələn, 30 nəfərdirsə 15-15 bölmüşəm. Deməli, buradakı ədəd həm 12-yə bölünməlidir, həm 8-ə bölünməlidir. Bu sualın məntiqi budur. Çox maraqlı sualdır bu. Deməli, mən nə etməliyəm? Yazmalıyam ki, əkop 8 və 12. Yəni, elə bir ədəd axtarıram ki, həm 8-ə, həm 12-yə bölünsün. Bu da uşaqlar elə 24-dür. Deməli 24 nəfəri həm 12, 12 həm də 8, 8 bölə bilərəm. Ən kiçik qiymət 24-dür. Amma yarısı 24-dür. Axı bu yarısı da vardı. Ona cavabımız 48. Bu həqiqətən də maraqlı sual idi, düşündürücü sual idi. 164-ə baxaq. Bu sualın uşaqlar ən asan üsulu nədir? Bu tip sual görəndə perimetr bölünsün əbob 30 və 42. Yəni mən bütün düzbucaqlının perimetrini tapacağam. Yəni bu əslində biz necə bir sualdır? Bu çox istifadə olunan sualdır. Ona görə sizə sadə üsulunu deyirəm. Burada məsələn mən nə iş görüb burada? Dirəklər bastırmalıyam. Birini burada bastıracağam, birini burada, birini burada, birini burada. Bu mütləqdir. Ondan sonra 30 və 42 üçün əbob tapacaqsınız. Görüm neçə metrdən bir bastırmalıyam. Bunu tapıb sonra deyə bilərsiniz, saya bilərsiniz bunları, amma çox uzun gedir deyə biz əvvəlcə
Birinci üsulun belə deyək, ikinci üsulunu da deyəcəm. Təbii ki, burada 30 və 40 gün əbob onsuz da tapmalıyıq. Bu, yəni istənilən formada həll eləsəz də bu əbobu tapmaq lazımdır. 30 və 40 günü əbob 6-dır. Bu 5 dəfə 6. Bu da 7 dəfə 6. Deməli, perimetr olacaq 2 vurulsun, 30 üzərinə gəlib 42 bölünsün, əbobumuz da 6-dır. Bu qalsın yadda bu tərəfdə. Deməli, bu da bərabərdir. 2 vurulsun, 30 üstə gəl 42, 72 bölünsün 6. İxtisar apardım 12. 2 dəfə 12, 24. Cavabımız 24 olacaq. Başqa bir üsulu nədir? Əbobu tapandan sonra, bu artıq sırf dirəkləri saymaqdır əslində uşaqlar. Əbobu tapandan sonra nə edirsiniz? Deyirsiniz ki, 30-u da götürüb əboba bölərəm 6-ya, 42-ni də bölərəm 6-ya. Bu 5, bu da 7. 5 burada, 5 burada, 7 burada, 7 burada. Yəni 2 vurulsun, 5 üstə gəl 7 sayda. 2 dəfə 12, 24 dənə dirək bastırmaq lazım. Bu da ikinci yolu. Üçüncü yolda sırf onları bir-bir yazmaqdır. O ən uzun yol olduğu üçün onu demirəm. 165. 10-a və 3-ə bölünən ədəd aşağıdakılardan hansına bölünməyə bilər? Deməli, 10-da olan vuruqlarımız 2 vur 5-dir. 3 özü onsuz da sadə bir vuruqdur. Deməli, bizim ədədimizdə 2 vur, 3 vur, 5 vuruqları var. 5-ə bölünərmi? Bölünər. 6 nədir? 2 dəfə 3. Bölünərmi? Bölünər. 15 nədir? 3 dəfə 5. 3 və 5 var bizdə, bölünər. 30 nədir? 2 vur, 3 vur, 5. Özü özünə bölünər. Amma 9-a baxın. 3 vur, 3. Axı məndə 2 dənə 3 yoxdur, 1 dənə 3 var. Onda bu ola bilməz. Doğru cavab C variantı. 166. 3 divar saatı müvafiq olaraq hər 12, 15 və 20 dəqiqədən sonra zəng çalır. Saat 9:00-da hər 3 saatı eyni anda zəng çalarsa, növbəti dəfə nə vaxt hər 3 saat eyni anda zəng çalar? Gəlin bunu tapaq. Burada uşaqlar biz əvvəlcə nə tapmalıyıq? Əkop tapmalıyıq. Niyə əkop? Çünki biri hər 12 dəqiqədən bir, biri hər 15 dəqiqədən bir, digəri isə hər 20 dəqiqədən bir zəng çalır. Deməli, mən elə bir vaxt tapmalıyam ki, həm 12-nin misli olsun, həm 15-in misli olsun, həm də 20-nin misli olsun ki, üçü də eyni anda zəng çalsın. Ona görə məcburam əkop tapım. Yəni bu sualda əbob tapmağın bir mənası yoxdur. Çünki məsələn əbob tapsan, məsələn bir dönsün ümumiyyətlə əbob, bir dəqiqə bizə nə verəcək? Lab əbob 3 olsa nə verərdi ki bizə? 3 dəqiqədən bir axı heç nə baş vermir. Ona görə sualda biraz təfəkkür etmək lazımdır ki, görəsən əbob tapım yoxsa əkop tapım. Bunlar üçün əkop tapanda uşaqlar, gördüyümüz kimi məsələn 15 və 20 üçün əkop 60-dır. 60 və 12 üçün əkop təzədən 60-dır. Onda əkopumuz 60. Yəni növbəti, daha doğrusu keçən videoda izah eləmişdim. Orada demişdim ki, 3 ədədin əkopunu tapanda ikisinin əkopunu tapıb aldığın ədədlə də sonrakının əkopunu tapmaq olar. O cür də burada elədim. 60 dəqiqə uşaqlar, yəni 1 saat. Deməli 3-ü də eyni zamanda hər 1 saatdan bir zəng çalacaq. İndi mənə deyir ki, saat 9:00-da hər 3 saat eyni anda zəng çalıb. Onda növbəti nə olacaq uşaqlar? 10:00. Ondan sonra 11:00, 12:00 və s. Amma ilk dəfə 10:00-da. Növbəti sual. 224 çıx A fərqi 18 və 24-ə qalıqsız bölünür. A-nın ən kiçiyi müsbət qiymətini tapın. Deməli uşaqlar, biz burada nə bilməliyik? Biz əvvəlcə 224 çıx A-ya heç fikir verməyək. Biz əvvəlcə fikir verək nəyə? 18-ə və 24-ə qalıqsız bölünən ədəd tapaq. Bu da əkop taparaq olacaq təbii ki. Əkop 18 və 24. Bu da uşaqlar 72-dir. Da bunların üzərində çox durmuram. Yəqin ki, daha əkopa bu tapmağı bilirsiniz. İndi mənə deyir ki, 224 çıx A fərqi buna bölünür. A-nın ən kiçik qiymətini tapın. Bayaq dediyimiz kimi bu bunun misillərini də özündə saxlamalıdır. Yəni 72 18-ə və 24-ə qalıqsız bölünürsə, bunun 2 misli. 144 də 18-ə və 24-ə qalıqsız bölünür. 72-nin 3 misli. 216 da 18-ə və 24-ə qalıqsız bölünür. Bundan sonra artıq 200 neçəsə gəlecək. Amma bizə nə lazımdır? Fikir verin. 224 çıx A fərqi A-nın ən kiçik qiymətində bölünsün. Onda mən burada 224 çıx A-nı bərabər edərəm 216-ya. Çünki bu zaman fərq minimum olacaq. 216-dan o tərəfə baxmağa ümumiyyətlə ehtiyac yoxdur. Çünki 224-dən nəsə çıxanda 224-dən böyük bir ədəd alınabilməz. Əgər natural ədədlərdən danışırıqsa.
Buna görə də mən fikirləşirəm ki, burada A bərabər olacaq uşaqlar. 224 çıxılsın, 216. Burada da cavab 28 mi olar? Yoxsa 24 olan çıxar 8 olar. Cavabımız C variantı. Bu da maraqlı bir sual idi. 168. Bayaq dediyim kimi uşaqlar. Əbob nədir burada? 10'dur. Deməli 30 bölü 10. 3. 40 bölü 10. 4. 2 vurulsun. 3 üstə gəl. 4. 14. Bu bunun bir yolu. Digər yol nə idi? Perimetr bölünsün əbob. 30 və 40. Nədir bizim perimetrimiz? 30 üstə gəl. 40 vurulsun 2. Yəni 140. Əbob 30 və 40 nədir? 10'dur. Qısar getdi. Cavabımız yenə də 14 alın. Yenə eyni sual uşaqlar. Perimetrimiz olacaq. 20 üstə gəl 35, 55 vurulsun 2. 110. Əbobumuz nədir? 20 və 35-ün əbob 5'tir yəqin ki. Cavabımız da olacaq 22. 168-i tam izah elədim deyə də buna baxmıram. Hətta ondan əvvəlki suala da baxsaz, daha da ətraflı izah eləmişəm. 170 yenidən təkrar sualdır. Hər 9, 15 və 18 dəqiqədən sonra zəng çalır. Onda mən əkop tapmalıyım. 9, 15 və 18. Bunlar üçün də əkop uşaqları nədir? 9 və 18 üçün əkop elə 18-in özüdür. İndi də 18 və 15 üçün əkop tapsa uşaqlar, bu bizə 90-ı verər. Diqqətlə baxsanız, 15 və 18-in misilləri. 15 3 vur 5-dir. 18 3 vur 6-dır. 3 ortaqdır. 5 və 6 ortaqdır. Yəni 3 vur 5 vur 6. Bu da bizə 90-ı verir. Deməli, hər 90 dəqiqədən bir, hər 3 saat eyni anda zəng çalacaq. Bəli. Buradan da bilirəm ki, 90 dəqiqə 1 saat 30 dəqiqədir. İndi ilk dəfə 10'da zəng çalıbsa, onda üzərinə gəlirəm 1 saat 30 dəqiqə. Yəni 11:30'a təsadüf edir. C variantı. Növbəti sualımız 171. Yenə də uşaqlar əkop tapırıq. Artıq buna sürətli baxaq. Tam eyni sualdır çünki 15, 18 və 20. 20 və 15 üçün əkopumuz 60'dır. Onda 60 ilə 18'e tapsaq əkop. Bu da 120 ola bilərmi? 120 olmaz. 180 olar. 60 falan. Çünki 2 dəfə 60, 120. 120'de 3 vurğu bir dənədir. Ama 3'e vuranda 3 vurğu 2 tane olur. 18 daha 2 tane 3 vurğu vardır. Çox uzatmayaq. 180 dəqiqə. Nə deməkdir uşaqlar? 180 dəqiqəni 60 dəqiqəyə bölsək 3 saat deməkdir. 180 dəqiqə bildiyimiz kimi 3 saatdır. Niyə bunu götürmək olmur? 3 saat olduğunu bildik. İlk dəfə saat 7 olubsa 3 saat sonra saat 10 olacaq. 172. Rəfdəki kitabları 5 ədəd artırdıqda bu qrupları ayırmaq olur. Əvvəl rəfdə ən azı neçə kitab var idi? Əvvəlcə uşaqlar biz 5 ədəd artırmağa heç baxmayaq. 3-3, 5-5 və 7-7 qruplaşdıra bilirəmsə, görək bu ən kiçik ədəd olduqda necə olacaq? 3-3, 5-5 və 7-7. Deməli, bizim burada kitabdakı ədədlərin, daha doğrusu rəfdəki kitabların sayı, kitabdakı ədədlərin sayı, rəfdəki kitabların sayı 3-ə, 5-ə və 7-yə bölünməlidir. Bunlar da qarşılıq sahədə olduqları üçün hasilləri olacaq. Yəni 105. 105-i tapdım. Deyir ki, kitabları 5 ədəd artırdıqda 105 olurmuş. Onda əvvəlcə 100 dənə kitab var imiş. 173. Deyir ki, Murad qutudakı kürəcikləri 3-3, 5-5 və 7-7 qruplara ayırdıqda uyğun olaraq 2, 4 və 6 kürəcik artıq qalır. Yəni 3-3 böldükdə qalıq qalır 2, 5-5 böldükdə qalıq qalır 4, sonra 7-7 böldükdə qalıq qalır 6. Fikir verirsiniz, hər zaman bir fərq var bölənlə qalıq arasında. Biz indi gəlin 3-3, 5-5 və 7-7 qruplara ayırdığı üçün bu ədədlər üçün əkop tapaq. 3, 5, 7. Bu bizə yenidən 105-i verər. Bayaqki sualda da var idi. İndi 105-i tapdım. 105, 3-ə, 5-ə və 7-yə tam bölünür. İndi uşaqlar bunu fikirləşir ki, məlum, qalıq burada 1 var idi, üzərinə 1 gəlib. Amma qalıq 1 deyil, demir. Burada əgər şərt belə olsaydı, 3, 5 və 7-7 qruplaşdıranda hər dəfə 1 kürəcik artıq qalır. Bəli, əkop tapıb üzərinə 1 gələrdi. 106 bu şərti ödəyir. Amma burada bir fərqlilik var.
Hər dəfə qalıb fərqli alınıb. Bu zaman bir çıxırsız. 104-ə indi fikir versəz, 104-ü artıq 7-yə böləndə qalıq 6, 5-ə böləndə gördüyümüz kimi qalıq 4, 3-ə böləndə də fikir versəz rəqəmləri cəmi 5-dir, qalıq 2 qalır. Bitdi. Deməli bu tip suallarda bölənlə qalıq arasındakı fərqi əkobdan çıxırsız. Bu qəşəng sualdır həqiqətən də, biraz fərqli sual. 174. Deməli yenə də eyni sualdır uşaqlar. Burada sadəcə biraz fərqliliyi var. Deməli 50, 60 və 70 saniyədən bir zəng çalır. Onda mən burada yenə də əkob tapacağam. 50, 60 və 80. 60 və 80 üçün əkobumuz nədir bizim? 120, 240. 240 və 50 üçün isə burada gördüyümüz kimi 5 vuruğu yoxdur. Ya daha doğrusu 5 vuruğu var. Bir dənə 5 vuruğu azdır. Çünki 50-də axı 5 vur 5 vur 2-dir. Bir dənə 5 vuruğu artırılır. Yəni mən bunu 5-ə vursam doğru cavabı almış olacağam. 5 dəfə 240 neçə edir? 1200. Deməli 1200 uşaqlar hər üçünə tam bölünür. Yoxlaya bilərsiniz. İndi mən götürüb 1200-ü 60-lara bölüb dəqiqə olaraq tapacağam. Çünki mənə bu saniyə olaraq verib, dəqiqə olaraq tapın görək. 20 dəqiqə olacaq. Deməli, ilk dəfə 10:30-da üçü də eyni anda yanıbsa, 20 dəqiqədən sonra, yəni 10:50-də yenidən yanacaq. Amma bu bizə 5-ci dəfə deyir saat. Demə hər 3 saat eyni anda yanıb sönsün. Onda mən 5 dəfə 20, yəni 100 dəqiqə sonra bilirəm ki, hər üçü eyni anda zəng çalacaq. Onda mən belə fikirləşirəm. Daha doğrusu lampalar yanıb sönəcək. 100 dəqiqə də uşaqlar, 60 dəqiqə və 40 dəqiqə də, yəni 1 saat 40 dəqiqə deməkdir bu. İndi ilk dəfə 10:30-dursa, 1 saat artsa 11:30 olar. 40 dəqiqə də artsa 70 dəqiqə oldu. 1 saat artdı bu tərəfə 12:10-da zəng çalacaq. Bu həqiqətən də uşaqlar düşündürücü sualdır. Sadəcə biz burada biraz diqqətli olaq ki, problem yaşamayaq. Biraz çünki mürəkkəb getdi. Bir dənə fikirləşək görək. Hər 20 dəqiqədən bir zəng çalır, düzdür mü? Deməli, ilk dəfə 10:30. 10:30. Siz belə yazın burada konkret görək. 10:30. Bu birinci dəfədir. Hə, burada uşaqlar 5-ci dəfə deyəndə 4 dəfə artırmaq lazımdır. Burada bir 20 dəqiqə çıxsam C variantı. Biraz burada diqqətli olaq uşaqlar. Niyə? Fikir verin. İlk dəfə onsuz da 10:30-da yanıb sönüb. İkinci dəfə 20 artırsam 10:50. Üçüncü dəfə 20 artırsam 10 bura getdi. 11, 20. Dördüncü dəfə 20 artırsam 11, 40. Bir şey dəqiqə. 10, 30. 20 artırdım 50. 20 də artırdım 10 oldu. 20 də artırdım 11, 30 oldu. Bəli. 20 də artırdım 11, 50 oldu C variantı. Mən bir də nəyi nəzərə almadım uşaqlar burada? Onsuz da ilk dəfə yanıb sönüb. Beşinci dəfə deyəndə 4 dəfə 20 dəqiqə artırmaq lazımdır. 5 dəfə yox. Çünki 5 dəfə 20 artırsan artıq bu 6-cı dəfə eyni anda yanıb sönəcək. Bu D variantı bunun 6-cı dəfə yanıb sönməsidir. Biraz diqqətli olmaq lazımdır uşaqlar. Gəldim 175-ci suala. 72 və 87 ədədlərini K-ya böldükdə qalıqda uyğun olaraq 2 və 3 alınır. K-nın ən böyük qiymətini tapın. Deməli 72-ni və 87-ni K-ya bölüblər. Qalıqda bunda 2 alınıb, bunda 3 alınıb. K-nın ən böyük qiymətini tapın. Mən əvvəlcə uşaqlar fikirləşim görün. Qalıqda 2 qalıbsa, 2-ni atsam nə olacaq yerdə? 70 qalacaq. Artıq 70 bu K-ya tam bölünür. 87-ni K-ya böləndə qalıq 3 qalıb. Deməli 3 çıxsam, 84 bu K-ya tam bölünür. 70-in və 84-ün tam bölündüyü ədədi tapmalıyam. Amma ən böyüyünü. Hə bu 70 və 84. Bir dənə diqqətlə deyim. Niyə 2 və 3-ü çıxdım uşaqlar? Çünki qalıq 2 qalırdı. 2-ni çıxdıqdan sonra 70 bu ədədə tam bölünür. Qalıq 3-ü çıxandan sonra 84 bu ədədə tam bölünür. Ona görə çıxdım ki tam bölünsün. İndi burada uşaqlar fikir versəz. 70 və 84-ün əbobu nədir? Deməli 14 ola bilərmi? 14-ü çıxarsaq qalacaq əbob. Bunda 5, bunda isə 6.
5 baldan əbobu 1-dir. 14 olacaq bizim doğru cavabımız. Bu həqiqətən də uşaqlar fərqli tip sualdır. Bu ümumiyyətlə bunu 10-cu, 11-ci siniflər də işləyə bilər. Axırdakı suallar biraz çətin və maraqlıdır. Həm də məsələlər var. 176. 56, 84 və 112 kiloqram ağırlığında 3 kisə düyü bir-birinə qarışdırılmadan bərabər tutumlu qablara doldurulmalıdır. Bunun üçün artıq düyünün qalmaması şərti ilə ən azı neçə qab lazımdır? Deməli, burada məsələ nədir? Bir-birinə qarışdırılmadan ayrı-ayrı olmalıdır, bərabər tutumlu olmalıdır. Ən az qab deyilsə, deməli, mən bunları çox-çox doldurmalıyam. Bu da uşaqlar ən böyük ortaq böləndir, gördüyümüz kimi. Deməli, əbob tapaq. 56, 84, 112. Ümumiyyətlə, 56 və 112-nin əbobu elə 56-dır. Çünki biri o birinin bölənidir. Onu da buradan 56-nı saxlayıb, 112-ni silə bilərik. İndi isə 56 və 84 üçün əbob tapaq. Bu ikisi üçün də əbob uşaqlar 28 ola bilərmi? 3 dəfə 28, bəli. Deməli, əbobumuz 28-dir. Deməli, 28, 28 bölə bilərəm. İndi bizə qab soruşur. 56 uşaqlar 2 dəfə 28-dir. Deməli, 2 dənə qab buradan. 84, deməli, neçədir? 84 3 dəfə 28-dir. 112 isə 4 dəfə 28-dir. Yəni ümumilikdə 7 9 dənə burada qab alındı. Burada uşaqlar bir dənə şeyi səhv salmayaq. Biz burada nəyi fikirləşməliyik? Bir var ki tutumu soruşsun. Tutum 28-dir. 28 kiloqramlarla bunları yerləşdirməli. Amma bu məndən say soruşur. Uşaqlar var ki, əbob tapır, Y variantı və bu səhv oldu artıq. Y olmaz. Çünki Y tutumdur. Amma qab sayı 28-dir. Məsələn, 56-ya 2 dənə 28 yerləşər. 2 qab burada. 84-ə 3 dənə, 112-ə 4 dənə, ümumilikdə 9 dənə qab oldu. Qəşəng, bu da qəşəng sualdır. 177. Bu biraz təkrar suallardandır uşaqlar. Dim topla da istifadə olunan, sınaqlarda istifadə olunan sualdır. Məxrəc K-dır, üçü üçün də ortaq. Deməli, yuxarıda 4 üstəgəl, 5 üstəgəl, 7 olacaq neçə? Deməli, 9, 10, 6. Burada bir şey fikirləşirdim ki, uşaqlar, burada biz, biraz bu fərqli bir sual verə bilərəm. Deməli, biz burada fikirləşirik nəyi? Deməli, K elə belə də olmalıdır ki, 4-də buna bölünməlidir, 5-də, 7-də. Amma biz bunu ayrı-ayrı fikirləşməkdənsə, cəmləsə, görə bilərik ki, K burada 1 olsa, çünki uşaqlar burada ayrı-ayrı natural olmaqlarının bir önəmi yoxdur. Cəm natural olsun. Yəni məsələn, K 4 olmalı deyil, məcbur deyil. Ya da K 5 olmalı deyil. Ayrı-ayrı kəsirlərdə alınsa, sonda cəm natural olmalıdır. Ona görə mən də cəmlədim və indi baxıram bu cəmə. 16-nın K-ya bölünməsi üçün K 1 ola bilər, 2 ola bilər, 4 ola bilər, 8 ola bilər, bir də 16 ola bilər. Burada uşaqlar 5 dənə qiymətimiz var. Ümid edirəm bunu başa düşdük. Çünki niyə ayrı-ayrı baxmadım? Onsuz da bunların əbobu 1-dir. Birdən başqa belə çıxır ki, ola bilməz. K 1 olduğu zaman 3 kəsrin hər birinin qiyməti natural olur. Amma belə bir şərt yoxdur. Bu mənə deyir ki, cəm natural olsun. Mən də cəmlədim və onun naturallığına baxdım. 177-də də cavabımız B variantı oldu. Gəldim 178-ə. Burada uşaqlar, biz bu ifadələri ayrı-ayrı məxrəclərdə yazmalıyıq. Yəni, n kvadrat bölünsün, n çıxılsın, 9n bölünsün, n üzərinə gəl, 12 bölünsün, n. Niyə bu cür yazdım? Çünki ümumi baxanda mənə problem yaşadır. Amma ayrı-ayrı baxsam, çox rahat tapa biləcəm. Məsələn, burada kvadratla n getsə, n qalacaq, n ilə n getsə, 9 qalacaq və sonda 12 bölünsün, n alaram. Deyir, n-in neçə natural qiymətində ifadəsinin qiyməti natural olacaq. Burada uşaqlar, n çıx 9, onsuz da burada tam ədədlərdir. Bir dənə burada 12 n-ə tam bölünməlidir. Onu da n-ə 1 verə bilərəm, 2 verə bilərəm, 3, 4, 6 və 12 verə bilərəm. Əgər desəydi ki, n-in neçə tam qiymətində, onda bunlara mənfiləri də əlavə eləyərdim. Yəni, mənfi 1-dən mənfi 12-yə qədər 12-nin bölənlərini yazardım. Amma ehtiyac yoxdur.
İndi burada maraqlı bir nüans var. Bu qiymətlərin hamısını doğru cavab kimi götürə bilməzsiniz. O zaman götürə bilərdiniz ki, bu bizə nə desin? Desin ki, E-nin neçə natural qiymətində ifadəsi tam ədəddir. Tam ədəd desəydi, mənfiyə fikir verməzdim. Amma indi mənfiyə fikir verməliyik. Məsələn, 1 yazdım bura. N-ə 1 verdim. 1 çıx 9 üzərinə gəl 12 böl 1, 12. Bu oldu deməli 13 çıx 9 müsbət. Problem yoxdur. 2 versəm 2 çıxılsın 9 üzərinə qədər 6. 12-ni 2-yə bölürəm. Burada 8 çıx 9 bu mənfidir. Deməli 2 vermək olmaz. 3 versəm 3 çıxılsın 9 üstə gəl 4. Bu da mənfidir. Olmaz. 4 versəm 4 çıx 9 üstə gəl 12 böl 4 3. Bu da mənfidir. Olmaz. 6 versəm 6 çıx 9 üzərinə gəl 2 yəni 12 böl 6. Burada da mənfidir. Olmaz. 12 versəm 12 çıxılsın 9 üzərinə gəl 1. 12-ni 12-yə böldüm. Bu yenə də müsbətdir. 12 deməli olar. Burada uşaqlar belə görürük ki, cəmi 2 qiymət ödəndi. 1 və 170, 1 və 178 deyirdim. 1 və 12 ödəndi. 179-a baxaq. Bizə deməli deyir ki, bu burada silinəcəkmi? Silindi. Burada bizə deyir ki, n çıx 5 bölünsün n. Nə olmalıdır? Tam ədəd olmalıdır. Onu da belə yazaram. N çıx 5 bölünsün N bərabərdir. Ayrı-ayrı məxrəclərdə yazsaq 5 bölünsün N. Bu da bərabərdir. N-i N-ə böldükdə 1 çıxılsın. 5 bölünsün N alınır. Deməli burada N nə olmalıdır? 5-ə 5-in böləni olmalıdır. Yəni 1 ola bilər, bir də 5 ola bilər. Neçə tam qiymət dediyi üçün mənfi 1 ilə mənfi 5-i də götürdüm. İndi şərtdə yenə tam soruşduğu üçün bu 4 qiymətin 4-ü də ödənir. Naturallıqdan danışsaydı bir-bir yoxlamaq məcburiyyətində olacaqdı. Burada isə yoxlamaq lazımdır. 180 ədədinin natural bölənlərin sayını tapın. Burada biraz suallar asanlaşır elə bilirəm. Natural bölən vəsait soruşur. Hə, yenə də burada mürəkkəb suallar var. Axıra doğru ümumiyyətlə bu suallar hamısı maraqlıdır. Yəni bunun 150-dən 200-ə qədər olan hissəsini 10-cu siniflərdə mütləq işləməlidir məncə. Deməli 180 ədədinin natural bölənlərinin sayını tapın deyir. 180 nə deməkdir? 18 vur 10 kimi düşünə bilərik bunu. Ya da 5 vurulsun 36 kimi düşünə bilərik. 36 da nədir? 4 vur 9'dur. Nəhayət 4 2'nin kvadratı, 9 3'ün kvadratı vurulsun 5. Natural bölən tapanda nə edirdik? Qüvvət üzərinə 1 gəlirdik. Hasil tapırdıq. 3 vur 3 vur 2, yəni 18. Doğru cavab C variantı. Gəldim 181-ci suala. Bu uşaqlar cavabımız 50 olacaq. Niyə? 49 üzərinə 1 gəldim. Natural bölən tapanda axı üzərinə 1 gəlib hasil tapırdıq. Burada da uşaqlar heç nəyə ehtiyac yoxdur. Üzərinə 1 gəl. Nəyə vuracaqsan ki? Heç nəyə. Cavabımız 50 də olacaq. Burada da uşaqlar nə olacaq? Üzərinə 1 gəldim 8. Yəni qüvvət üzərinə 1 gəlib nəyəsə vurmalıyam amma heç nə yoxdur. Onda da cavabımız 8 olacaq. Bu biraz çaşdırıcı sualdır. Burada diqqətli olaq. 183. Bu da maraqlı və çaşdırıcı sualdır. Niyə maraqlıdır? Çünki uşaqlar çox vaxt fikirləşir ki, müəllim, burada 18 var, 7 üstü x var, 1-in üzərinə 1 gələrəm, x-in üzərinə 1 gələrəm, bərabər də 30. Və bundan da səhv cavab almış olurlar. Çünki biz natural bölən sayı tapanda ədəd sadə vuruqlar şəklində olmalı idi. Bu cür eləmək olmaz. Axı, biz qaydanı bu cür deməmişik. Biz ədədi sadə vuruqlarına ayırdıqdan sonra bunu tapmışıq. 18 bizdə 2 dəfə 9'dur. 9 da 3'ün kvadratıdır. Bir də vurulsun 7 üstü x. İndi başqa məsələ. 1 üzərinə gəl 1, vurulsun 2 üzərinə gəl 1, vurulsun x üzərinə gəl 1, bərabərdir 30. 1 üstə gəl 1 2'dir. 2 üstə gəl 1 3'dür. Vurulsun x üstə gəl 1, bərabər 30 alındı. Burada da sağı solu 6'ya bölsəm 5 qalacaq. Deməli x üstə gəl 1 bərabər 5'dirsə x'imiz deməli 4 imiş. Cavabımız B variantı. 184'te tam olaraq eyni sualdır. Baxaq görək. 6 vurulsun 5 üstü x ədədinin natural bölənlərinin sayı. 6'ını yazaram 2 vurulsun 3 kimi və bütün məsələ həll olmuş olacaq. İndi qüvvətə üzərinə 1 gəlirəm. Bir də x üstə gəl 1. Bərabər 28. 2 vur 2, 4. 28. Buradan uşaqlar x üstə gəl 1 necə taparıq?
28 4'e bölərik. Üzr istəyirəm. 7 olacaq. Və x-i də buradan 6 taparıq. Bax, bunlar düşündürücü, qəşəng suallardır ki, uşaq səhv eləsin və düşüncüsün görəsən harda səhv edirəm. Təzədən baxsın və natural bölənin qaydasını daha da yaxşı qavrasın. Burada uşaqlar 22, 2 vur 11'dir. Vurulsun 7 üstü n. Natural böləni tapanda qüvvə üzərinə gəlib 1 yazırdıq. Cavabımız 56. Buradan 2 aldım, buradan 2 aldım. Bir də n üstə gəl 1. Bərabər 56. Buradan n üstə gəl 1'i tapanda 56'nı 4'ə böləcəm. Yəni 14. N də bərabər imiş 3'ə. 13'ə. 3 nə idi? 185-də cavab D variantı olacaq. Gəldim 186-cı suala. Belə sualları sevirəm uşaqlar. Çünki burada baxırsan ki, düşünmək lazımdır əməlli başlı. Nə demək istədiyini başa düşmək lazımdır. Ümumiyyətlə, belə bir statistika çıxdı ki, Azərbaycanda, yəni bizim ölkəmizdə, bilmirdiniz, yəni ki, Azərbaycan bizim ölkəmizdir. Deməli, uşaqların oxuyub anlama səviyyəsi çox aşağıdır. Yəni, oxuyur, məsələn, anlamır nə yazdığını. Bütün dünya üzrə Azərbaycanda bu çox aşağıdır, bu səviyyə. Ona görə siz də çalışın, məsələ həll eləyin ki, nə yazılıbsa oxuyub başa düşəsiz. Yavaş-yavaş bu sizdə inkişaf edəcək. 5 müxtəlif sadə ədədin hasilinə bərabər olan ədədin neçə natural böləni var? 5 müxtəlif dediyi üçün, məsələn, biri 2 olsun, biri 3 olsun, biri 5 olsun, biri 7, biri 11. Onsuz da heç bir fərqi yoxdur. Sən 11 yazma, 13 yaz. Və heç 2 ümumiyyətlə yazma, məsələn. Niyə fərqi yoxdur rəqəmlərin? Çünki burada ədədlərin daha doğrusu hamısının fərqli olduğunu deyir. Hamısı da qüvvəti axı 1'dir. Onda sən 1 üstə gəl 1, olsun 1 üstə gəl 1, 1 üstə gəl. Belə yazacaqsan 5 dənə. Hamısı da 2 daxı 2, 2, 2. Onda 2 üstü 5, yəni 32 olacaq bizim cavabımız. Burada vuruqları nə götürürsən götür, hamısı müxtəlif olduğu üçün hərəsinin qüvvətindəki birin üzərində bir gəlməlisən. Ona görə bu 2 üstü 5 alınır. Məsələn, bu qəşəng sualı fikir görürsəz, fikir vermək lazımdır ki, bu sualları necə həll edirik. 187. 45-ə böldükdə natamam qismət 5 və qalıqda 3 alınan ədədin natural bölənlərinin sayını tap. Burada uşaqlar həm bölünmə qaydası, həm də ki, natural bölən qaydası ikisi birlikdə istifadə olunub. 45-ə böldükdə deyir, ha, 45 demir. 45-ə böldük. Yəni, A-nı götürüb 45-ə bölsəm, natamam qismətdə 5, qalıqda isə 3 alınırmış. Buradan A bərabərdir. 45 vurulsun 5. Üzərinə gəlinsin qalıq. 5-i 45-ə vuranda 225, üzərinə 3 gəldim. 228. İndi bizə deyir ki, natural bölənlərinin sayını tapın. 228-də gəlin vuruqlarını ayıraq. 228 necə ayrılır? 4-ə bölünür. Bəli. 8-ə bölünməsini də 4-ə bölünməsini yoxlayaq hələ. 4 vurulsun. 22-ni yazaram. 5 burada 28 et. 4 dəfə 57-dir uşaqlar bu. Onu da tapdıq elə. 4 2-nin kvadratıdır. 57 də 3 dəfə 19'dur. Ədədi sadə vuruqlarını ayırdıq. İndi bunun nəyini soruşur? Natural bölən sayını soruşursa 2 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1. Natural bölən tabanında nə inirdik? Qüvvət üzərinə 1 gəlirdik. Yəni 3 vur, 2 vur, 2. 3 dəfə 4 cavabımız 12 olacaq. Gəldim 188-ə. Tir ədədinin 19 sadə vuruğu var. Hə, 19 sadə vuruğu varsa uşaqlar, biz sadə vuruq sayı tabanda qüvvətləri cəmləyirdik. Hamısını cəmləyək. 2n üzərinə gəl. N üstə gəl 2, üzərinə gəl. 3 üzərinə gəl 2. Bərabər imiş 19'a. Buradan da 2n, o da n, 3n üzərinə gəl. Burada aldım 7, bərabər imiş 19'a. Buradan da 3n bərabərdir. 19 çıx 7, yəni 12. N də bərabər imiş 4'ə. İndi bizə deyir ki, A natural ədədi, A ədədinin natural bölənlərinin sayını tapın. İndi gəlin yerinə yazaq. A bərabərdir. N-in yerinə 4 yazsam, 2 üzərində 8 vurulsun, 3 üzərində 6 vurulsun, 5 üzərində 3 vurulsun, 7 üzərində 2. Qüvvət üzərinə 1 gəlib, natural bölən sayını tapa bilərəm. 8 üstə gəl 1, 6 üstə gəl 1, 3 üstə gəl 1, 2 üstə gəl 1. 9 vur, 7 vur, 4 vur, 3. Buradan da uşaqlar 9 dəfə 49, bura 49, daha doğrusu 49 yox. 7 dəfə 12. Başqa cür alın. Buradan belə düşünək. Fikirləşdim ki, necə eləyək sadə alınsın. Buradan 9-u saxlayaq.
7-ni vuraq 4-ə, onu da vura bilcə. 7 dəfə 12 uşaqlar 80, 4 olacaq. 7 dəfə 12 70, bəli, 84. 9 da 84-ə vuranda 9 dəfə 80 720, o da 36, 756 C variantı. Gəldim 189-a. Deyir ki, yenə bu uşaqlar inteqrasiyalı sualdır. Əslində burada iki dənə sualı birləşdiriblər. Deyir, burada əkobu sizə verib. Məxrəci A olan ixtisar olunmayan düzgün kəsirlərin sayını tapın. Buradan uşaqlar biz əvvəlcə bu 3 ədəd üçün əkob tapacağıq. Görək necə tapırıq. 36-nı vuruqlarına ayırsaq, 2-nin kvadratı vurulsun, 3-ün kvadratı. 60 bizdə deməli 5 dəfə 12-dir. 12 də 2-nin kvadratı vurulsun, 3-dür. Bir də vurulsun, 5 yazacağım. 84 də uşaqlar. 7 dəfə 12-dir. 7 deməli 2-nin kvadratı vurulsun, 3 vurulsun, 7. Bunları aldım. İndi əkob tapmaq istəyirəmsə, birini götürərəm tam, yaxud heç tam deməyək, qüvvəti böyük olanları götürəcəm. Məsələn, 2-lərdən 2-nin kvadratı hamısından böyükdür. 3-də 3-ün kvadratı. Ondan sonra 5-lərə baxıram. Onsuz da bir dənə 5 var, bir dənə 7 var. Hamısını götürmüş sayıldım. Burada 2-nin kvadratı 4-dür. 5-ə vursam 20. 3-ün kvadratı 9-dur. 7-yə vursam 63. Bu da olur 126, yanında 0. 1260 aldıq. Amma hələ bitmədi. Deyir ki, məxrəci A olan ixtisar olunmayan düzgün kəsirlərin sayı. Deməli, burada qaydamız nə idi? 1260-ın özünü vururduq. Bir çıxılsın əsasların tərsi. Bir çıxılsın 3-də 1, bir çıxılsın 5-də 1, bir çıxılsın 7-də 1. Burada uşaqlar yaxşı olardı ki, 1260 əvəzinə elə bu vuruqlara ayrılmış şəklini yazaq ki, ixtisar getsin və daha sadə alınsın. Vurulsun. 2-də 1, 3-də 2, 5-də 4, 7-də 6. Məsələn, bu 7 ilə bu 7 gedər, bu 5 ilə bu 5 gedər. Görün nə qədər asanlaşdı. Bu 2 ilə bu 2 gedər. Bu 6 ilə də bu 3 gedər, burada 2 qalır. Nəticədə 2-nin kvadratı vurulsun, 3-ün kvadratı vurulsun, 4 vurulsun, 2. Sadələşdirək görək nə alınır? 3-ün kvadratı 9-dur. 4 dəfə 2, 8, vur 9, vur 4, 32. 9 dəfə də 32 nə olacaq? 270, 18, 288 alınır. Görək nəsə səhv eləməmişik. Yəqin ki, eləməmişik ki, doğru cavab var. İndi baxaq 190-a. 4 ardıcıl cüt ədədin cəmi 156 olarsa, bu ədədlərdən ən böyüyünün natural bölənlərinin sayını tapın. Çox zaman biz bunlara 2n, 2n üstəgəl 2, 2n üstəgəl 4 deyirik, amma siz sadəcə bu sualda n dədəsə heç bir problem olmayacaq. Bundan sonra gələr bundan 2 vahid böyük, ondan sonra gələr 2 vahid də böyük, ondan sonra gələr 2 vahid də böyük. Birinci bu idi, sonra bu, sonra bu, sonra bu. Ardıcıl cüt dediyi üçün 2-2 artmalıdır bildiyimiz kimi. Ümumi cəmdə bizdə 156-dır. 4 dənə enimiz alındı, üzərinə gəl. 2 üstə gəl 4, 6, o da 6, 12 bərabərdir 156. Buradan 4 en bərabərdir, 156 çıx 12, 144. En də bərabərdir 24, yox, 36. 120, 24, 36, bəli. Bu ədədlərdən ən böyüyünün natural bölənlərin sayını tapın. Ən böyüyü 36, ən kiçiyidir burada. Ən böyüyü üzərinə 6 gəlməlisiniz. 36 üstə gəl 6, alındı 42. 42 də uşaqlar 6 dəfə 7, yəni 2 vur 3 vur 7-dir. Natural bölən sayda nə olacaq? 1 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1. Yəni qüvvə üzərinə 1 gəlir. Bu da 2-nin kubu, yəni 8. Doğru cavab D variantı. Növbəti suala baxaq. 191. Bu uşaqlar hazır. Bunun qaydasını bilirik yəqin ki. 50-dən kiçik 50 ilə qarşılıqlı savad. 50-ni vuruqlara ayırsam, 2 vurulsun 5-in kvadratı. 50-ni vurmalıyam, 1 çıxılsın 2-də 1, 1 çıxılsın 5-də 1. Əsasların tərsini birdən çıxırıq, hasil tapırıq ədədin özü ilə birlikdə. 2-də 1 vurulsun, 5-də 4. 2 dəfə 5, 10. 10-dan 50 ixtisar gedər, 5 qalar, 5 dəfə də 4, 20. Deməli, 20 dənə belə ədəd var. 28 üçün də qayda eynidir. 28 vurulsun.
28-in də uşaqlar vuruqları 2 və 7-dir bildiyimiz kimi. Eynə bayaqki sual kimi də 1 çıxılsın 2-də 1, 1 çıxılsın 7-də 1. 192-ni 91-i ətraflı dedim deyə də bunu ətraflı demirəm. Sadəcə burada yazıram bunu. 2-də 1 vurulsun, 7-də 6. Burada da 2 alınıb, cavabımız 12. 193-ü yenə də eyni sualdır uşaqlar. 191, 92, 93. Üçü də eyni olduğu üçün birini ətraflı deyirəm, digərlərini özünüz birləşib tapırsınız. Sadəcə burada uşaqlar şərtlər fərqlidir. Amma qayda eynidir əslində. Çünki onsuz da məsələn 56-dan kiçik 56 ilə qarşılığı sadə desə, bu 193-ün şərtinin eynidir. Niyə? Çünki onsuz da 56-dan kiçik 56 ilə qarşılığı sadədirsə, deməli bu sürətdə 56-dan kiçik olacaq. Yəni düzgün kəsr olacaq və 56 ilə qarşılığı sadə olduğu zaman ixtisar olunmayacaq. Ona görə bu iki şərt eynidir. 56-nın gəlin buruqlarını ayıraq. 7 dəfə 8-dir bu. Yəni 2-nin kubu vurulsun 7. 10 da 56-nı vuracağım. 1 çıx 2-də 1. 2-də 1 olacaq. 1 çıx 7-də 1. Yəni 7-də 6. Biraz da sürətləndirdim. 14 ilə 56-ı ixtisar aparsam 4 alınır. 4 dəfə də 6. 24. A variantı. Gəldim 194-ə. Bir ədədin 8-ə bölünməsindən alınan qalıq 7-dir. Bu ədədin 7 mislinin 8-ə bölünməsindən alınan qalıq neçə olar? Deməli belə fikirləşək. Bir ədədin 8-ə bölünməsindən alınan qalıq, deyək ki, K dəfə natamam qismət olsun, qalığımız da 7-dir. Buradan A bərabərdir. 8 vur K. Üzərinə gəl 7. A-nın ən kiçik qiyməti, buna A 0 deyək. K-ya 0 verdiyimizdə alınır. Yəni 7 alınır. Yəni düşünürəm ki, A-nın ən kiçik qiyməti elə 7-dir. Həqiqətən də 7-ni 8-ə böldükdə 0 tam alınır. Qalığımız da 7 alınır. Bu məntiqlə nə fikirləşirəm? Fikirləşirəm ki, ədədimiz 7 olsa, bunun 7 misli 7 vurulsun A 0. Yəni 7 vur 7, 49 alınacaq. İndi 49-u 8-ə bölək. Alınacaq 6-dan, qalıqda da 1. Doğru cavab B variantı. Belə bir maraqlı sual. 195-ə baxaq. Aşağıdakı hansı ədədin müxtəlif sadə vuruqlarının hasili ola bilməz? Hansı ədəd? Nədir? Aşağıdakılardan hansı ədədin müxtəlif sadə vuruqlarının hasili ola bilməz? Çox sadə uşaqlar. 30, 2 vur, 3 vur, 5-dir. Müxtəlif. 33, 3 vur, 11-dir. Müxtəlif. 35, 5 vur, 7-dir. 38, 2 vur, 19-dur. Ama 40, 2 vur, 2 vur, 2 vur, 5-dir. Yəni eyni vuruq 3 dəfə təkrarlanıb. Deməli bu müxtəlif sadə vuruqların hasili deyil. 196. 84 ədədinin bölənlərindən neçəsi 108 ədədinin böləni deyil? Bu həqiqətən demək olar ki, bu bölmənin ən maraqlı sualıdır. Ümumiyyətlə hamısından ən maraqlı budur. Sonra da 200 və 199 deyərdim. 198 də belə də. Belə. Deməli bunları belə sıraladıq. 196. İndi uşaqlar, məsələ burada nədir? Birinin bölənidir, birinin böləni deyil. Ona görə olur ki, birində olan hər hansı bir vuruq digərində olmur. Artıq o vuruq iştirak eləyən bölənlər, məsələn 84-ü bölür, amma 108-i bölmür. İndi görək o hansı vuruqdur ki, birində var, birində yoxdur. 84 7 dəfə 12-dir. 12 2-nin kvadratı 3 vur 7. Yoxlayaq görək. 4 dəfə 20 84. 108 isə uşaqlar, necə vuruqlar ayıra bilərik? 4 dəfə 27 deyərik. 4 2-nin kvadratı 27 də 3 vurulsun. 3-ün kubu daha doğrusu. 4 dəfə 27 108. Məsələ bitdi. İndi gəlin fikirləşək nəyə baxaq. Burada uşaqlar 84-də 7 vuruğu var. Amma 108-də 7 vuruğu yoxdur. Deməli 84-ün 7 iştirak etdiyi bölənləri 108-i bölməyəcək. Məsələn 7-nin özü 84-ü bölür, 108-i bölmür. Deməli elə biri 7-dir. Sonra 7-nin 2 misli 14, 84-ü bölür, 108-i bölmür. Sonra 7-nin 3 misli 3 dəfə 7, 21, 84-ü bölür, 108-i bölmür vəsait və ilaxır. Biz bunların hamısını birbaşa tapmaq istəyiriksə, 84-ü 7-yə bölüb, elə bu hissəni alacağıq, yəni 7-yə bölsək, 2-nin kvadratı vurulsun, 3 qalacaq. Sonra bu ədədin natural bölənlərin sayını taparıq. 2 üstəgəl 1 vurulsun,
üstə gəl 1. Yəni 3 vurulsun 2, cavabımız 6. Burada bizə nə soruşur? Elə sual buydu, cavabımız 6 olacaq. Və hətta mən bu ədədləri sizə göstərə bilərəm. Bax, fikir verin. Ümumiyyətlə 84-ün bölənləri bu vuruqlardan düzəlir. Bildiyimiz ki, bu vuruqlardan düzəlir. İndi gəlin bir-bir yoxlayaq. Məsələn, 2-ni vuraq 7-yə, cavabımız 14. 1 14-dür, 1-i 7-nin özü idi. Sonra 3-ü vuraq 7-yə, 21. Burada vururam, məsələn, bu 3-ü götürürəm, bu 2-ni götürürəm. 1-i 21-dir, sonra 2-ni vuraq 2-yə, vuraq 7-yə, 28. Sonra 2-ni vuraq 3-ə, vuraq 7-yə, 42. Ondan sonra nə edəcəyik? Hamısını vuraq. 2-ni vuraq 2-yə, vuraq 3-ə, vuraq 7-yə. Bu da 84-ün özü. Və 1, 2, 3, 4, 5, 6. Və həmin tapdığımız 6 bu ədədlər idi. Həqiqətən də bu bölmənin ən maraqlı sualı idi. Bu bölmənin ən maraqlı sualı idi. 197. Deməli, bu sual tipləndə uşaqlar nə edirik? Məxrəci sürətdə yaratmaq lazımdır. Nə demək istəyirəm? Aşağıda x üstəgəl 1 varsa, yuxarıda da x üstəgəl 1-in hər hansı bir misli olsun. Burada fikir versəz, neçə misli ola bilər? Açıq-aşkar görünür ki, 5 misli olsa qəşəng olardı. Yəni burada 5x üstəgəl 5 olsa çox əla olardı. Amma burada çıxılsın 3 var idi axı. Onda mən burada təzədən 8 çıxaram ki, mənfi 3 alınsın. Bəzən uşaqlar çaşıb 2 çıxarıq deyir, amma 2 çıxsan müsbət 3 alınacaq, mənfi 3 yox. Sonra bunu ayrı-ayrı məxrəclərdə yazıram. Çıxılsın 8 bölünsün x üstəgəl 1. Burada uşaqlar 5 alınır, çünki 5 mislidir. Çıxılsın 8 bölünsün x üstəgəl 1. Ondan sonra x üstəgəl 1 görək nə ola bilər? Deyir ki, x-in neçə tam qiymətində, yəni x-ə mənfi də verə bilərsən, müsbət də verə bilərsən, sıfır da verə bilərsən, problem yoxdur. İfadəsinin qiyməti natural ədəddir. Amma ifadə natural olmalıdır. Yəni tam olmalıdır və müsbət olmalıdır natural olması üçün. İndi mən də burada nə fikirləşirəm? Fikirləşirəm ki, x üstəgəl 1-ə 1 verə bilərəm, 2 verə bilərəm, 4 verə bilərəm, bir də 8 verə bilərəm ki, 8 tam bölünsün, ifadə naturallaşsın. Amma eyni zamanda mənfi 1, mənfi 2, mənfi 4, mənfi 8 də verə bilərəm. Bu 8 qiymətdən görək hansı bizə problem yaradır. Amma diqqətli olun ki, mən bu qiymətləri x üstəgəl 1-ə verirəm, x-ə yox. Yəni x üstəgəl 1 4 olsa 8 ona tam bölünür. İndi x oradan 3 alınacaq, amma mənə o lazım deyil. Burada bizə problem yaratmır nələr? Mənfilərin heç biri bizə problem yaratmır. Çünki 8-i məsələn var, burada yazaq, 5 çıxılsın. 8-i böləcəksən, deyək ki, mənfi 1-ə. Mənfi mənfini müsbət edəcək, 5 üstəgəl 8. Yaxud 5 çıxılsın, 8 bölünsün, mənfi 8. Mənfi mənfini müsbət edir, 5 üstəgəl 1, yenə də müsbət. Yəni deməli, bu 4 dənə qiymətdə hər zaman ifadə müsbət alınır. Bunlar getdi. İndi baxacaq biz müsbətlərə. Bunları uşaqlar size şifahi deyəcəm. Bir-bir baxmayacağıq. Məsələn, 2 versək x üstəgəl 1-ə, 8 bölünsün, 1 verək də birdən başlayaq. 8 bölünsün 1. Oldu neçə? Deməli, 8. 5 çıx 8, mənfi 3. Mənfi alınmamalıdır, axı natural alınsın. 2 versəm, 8 bölünsün 2, 4, 5 çıx 4, müsbət. 4 versəm, 8 böl 4, 2, 5 çıxılsın 2, müsbət. 8 versəm, 8 böl 8, 1, 5 çıx 1, müsbət. Deməli, bizə bir dənə bir problem yaratdı. Qalan 7 qiymət problem yaratmadı. Gəldim 198-ə. Görək burada nə var? Bu da uşaqlar elə burada həll olunacaq bir sualdır. Deyir ki, hasilinə bərabər olan A ədədi aşağıdakılardan hansına tam bölünmür? Əgər mənim ədədimdəki vuruqlar, bu cavablardakı vuruqlar ilk ədəddə varsa, təbii ki, bu ədəd ona tam bölünəcək. Məsələn, 4, 2 vur 2-dir. Məndə də burada 2 dənə 2 var. Problem yoxdur, tam bölünər. 5 var. Məndə də 5 var, özü də 5 dənə var, tam bölünür. 6 deyir 2 vur 3. Məndə də 2 və 3-lər var, tam bölünür. İndi 8-ə baxın. 2 vur 2 vur 2. 3 dənə 2 var. Məndə 3 dənə 2 varmı? Yoxdur. Deməli bu bölünməz. Məndə ən azından ondan eyni sayda olmalıdır ya da ondan çox olmalıdır. Minimum eyni sayda olmaq lazım. Məsələn 9-da 3 vur 3-dür. Məndə 3 dənəsi var, bunda 2 dənəsi əlbəttə tam bölünəcək. D variantı doğru cavabdır. 199-a baxaq. Bu da uşaqlar məşhur sual tipidir. Burada bizə nə deyir? 2 dənə ədəd verilib və kvadratları cəmi verilib. Çox zaman fərqi versəydi biz rahat tapardıq deyirik, amma cəmi olduğu zaman da rahat tapa bilərik. Burada məsələ bu cəmi hasilə çevirmək. Çünki natural bölən
Nə bilim, sadə vuruq, sadə bölən, tam bölən, ədəddən kiçik, özündən qarışıq sayılır. Bunların hamısını tapmaq üçün bizə hasil lazımdır, cəm lazım deyil. Onda mən cəmi hasilə çevirməliyim. Üzərinə gəl, 42-yə mən baxaram, 3 vurulsun 14 kimi. Onda kvadratı. Olacaq 14'ün kvadratı, üzərinə gəl, 3'ün kvadratı 9 və burada 14'ün kvadratı. Bir dənə 14'ün kvadratı, bir də 9 dənə 14'ün kvadratı, onda 10 dənə 14'ün kvadratı var. Bu da artıq cəmi çevirdim hasilə. 10'a bakacağım 2 vurulsun 5 kimi. 14'e bakacağım 2 vurulsun 7'nin kvadratı kimi. Demek 2 vurulsun 5 vurulsun 2'nin kvadratı 7'nin kvadratı. 2 hamısına aitti. Bunu da sadeleştirsem 2'nin kubu vurulsun 5 vurulsun 7'nin kvadratı. İndi bundan küçük bundan karşılığı sadede ne indirdik biz? Ədədin özünü, ədədimiz budur. Vururdum, bir çıxılsın əsasların tərsi. Bir çıxılsın 5'in tərsi, bir çıxılsın 7'nin tərsi. Bu deməli bərabərdir. 2'nin kubu vurulsun, 5 vurulsun, 7'nin kvadratı vurulsun, 2'de 1 vurulsun. Deməli 5'de 4, bu 5 idi. Vurulsun 7'de 6. 5'ten 5 gedər. 7'leri 1 ilə 1'i gedər. Sonra bu 2 ilə bu 4 qoy geçsin. Burada bir dənə 2 qalsın. Deməli 2'nin kubu burada qaldı. 7 burada qaldı. 2 burada qaldı. 6 burada qaldı. Vurulsun 7, vurulsun 2, vurulsun 6. Deməli, 2'nin kubunu 2'ye vursam olacaq 16. 16 vur 7 vur 6 uşaqlar. Bu da 16 vurulsun 42 deməkdir. 2 yazdım 1 yatda. 24 ola 1, 25. 2, 4, 2, 7, 6. 672 alınacaq. Görək cavablar da var mı? Xoşbəxtlikdən var imiş. Gəldim uşaqlar son sualımıza. Biraz yuxarı gələk. 200-cü sual, nəhayət natural ədədlər bölməsini tam bitiririk. Bundan sonra uşaqlar çoxluqlar, sonra adi onluq kəsir, sonra həndəsənin əsas anlayışı, yəni ardıcıl gedəcəyik. İnşallah ki, siz çox qabaqda deyilsiniz, bir yerdə davam edirik, biraz elə biləm geri qalmışıq. İndi burada uşaqlara fikir verin, 3A üstə gəl 5 bərabər, 4B üstə gəl 7 bərabər, 5C üstə gəl 9 verilib. Deməli, bizim ədədimiz, fikir versəz, məsələn, burada 3'e bölündükdə qalıqda 5 qalır deyə bilmərəm deyə 3'e bölünən hissəni bu ədədən tam ayırıram. Yəni 3A üstə gəl 3'ü tam ayırdım. Bir dənə 2 burada qoy qalıq qalsın. Burada da 4B üstə gəl 4'ü tam ayırdım. Burada qoy 3 qalıq qalsın. Burada da 5C üstə gəl 5 yazdım. Qalıq qoy 4 qalsın. Ondan sonra burada ortaq 3'tür. A üstə gəl 1 alınacaq. Üzərinə gəl 2. Burada ortaq 4'tür. B üstə gəl 1 alınacaq. Üzərinə gəl 3. Burada ortaq 5'tir. S üstə gəl 1 alınacaq. Üzərinə gəl 4. İndi fikir versəniz uşaqlar, bizim ədədimiz burada nə olacaq? İfadə özü 3'e tam bölünür, amma qalıqda 2 qalır. Ümumiyyətlə, 3K üstə gəl 2 uşaqlar 3'e bölündükdə qalıqda 2 alınan ədədlərin ümumi düsturudur. Deməli, bu da ümumi düsturdur. Qalıq 2 qalır. Deməli, ədəd 3'e bölündükdə qalıqda 2 qalır. Ədəd 4'e bölündükdə qalıqda 3 qalır. Ədəd 5'e bölündükdə qalıqda 4 qalır. Deməli, biz nə başa düşdük? Ümumi düşünsək uşaqlar, bu ədəd 3'e bölündükdə qalıqda 2, 4'e bölsək 3, 5'e bölsək 4. Biz əvvəlcə nə tapaq? Ümumiyyətlə elə bir ədəd tapaq ki, həm 3'e, həm 4'e, həm 5'e bölünsün. Onu tapandan sonra qalıq haqqında düşünmək olar. Bu da uşaqlar qarşılıqlı sadə odluqlar üçün hasilləri olacaq. Yəni 60. 60 hamısına tam bölünür. İndi fikir versəz, məsələn, hamısında qalıq eyni qalsaydı, qalığı gələrdim 60'ın üzərinə. Məsələn, 3'e 4'e 5'e bölündükdə qalıqda 1 qalsın deseydi, 60 üstə gəl 1, 60, 1, 61 bunu ödəyirdi. Amma burada hamısında qalıqlar fərqlidir. Fikir verin, hamısında bölənlə qalıq arasında bir fərq var. Onda mən 60'dan biri çıxsam 59, bu şərti ödəyir uşaqlar. 59'u 3'e bölsəz 2 qalacaq, 4'e bölsəz 3, 5'e bölsəz 4 qalacaq. Burada biz sadəcə nəyə baxmalıyıq? 59 tapdıq. İndi biz 59 tapmışıqsa, buraya yazacağım uşaqlar, 59. İndi bizim burada axtardığımız başqa bir şeydir. Nədir o? Bizim burada axtardığımız ABC cəmidir. Mən burada niyə 59 yazdım? Çünki 59 hamısına tam bölünəndə qalığı 1'dir.
bizə verirdi. Ədəd 59 ola bilər. İndi ədəd 59-dursa, onda hamısını 59-a bərabər eləmək lazım. Məsələn, burada S 10 olacaq. 5 də bonus dəqiqə 9. Burada belə eləyək. 59-dan 7 çıxsa 52. Burada onda 13 olsa 4 də bonus 52 olar. Üzərinə gəlir 7 59. Burada A olacaq deməli. 54. Onda bu da 3 dəfə neçə 54 olar? 3 dəfə 18. A da onda 18'dir. 18 üzərinə gəl 13, üzərinə gəl 10. 33, 43 alınacaq. Burada da doğru cavab deməli. Bir dənə baxaq uşaqlar. 18, 13, 31 o da bu 41 olacaq. Az qala bu axırda səhv eləyirdik. Dəhşət. 41 aldım. Bu da uşaqlar son sualımız. Həqiqətən də bu 4 dənə bölüm içərisində ən maraqlı bölüm 150-dən 200-ə qədər olan suallar idi. Sualların sonuna gəldi uşaqlar. Videonu bəyənməyi, paylaşmağı, şərh yazmağı unutmayın. Mütləq, çünki belə etsəz video daha da sürətli gəlacaq. Nə qədər çox bəyənmə, şərh gəlsə bilərəm ki, siz bu videoların davamını istəyirsiniz. İstəmirsinizsə niyə ardını çəkim? Sağ olun, sağlıqla qalın. Növbəti bölümlərdə görüşənə dək.